Rövnək Abdullayevi körpələrə, qocalara, cavanlara, ağ bircəklərə qarşı soyqırım siyasətidir. Bütün bunlar vətəndaşlar tərəfindən yaxşı başa düşünmür. Şikayətçi bildirir ki, Rövnəq Abdullayev vətəndaşların evlərini qazla təmin etmir, lakin başqa ölkələrə pulsuz qaz verir. Bildirir ki, əgər evlərini qazla təmin etməsə, xarici ölkələrə sosial sığınacaq üçün müraciət edəcək. Bundan əlavə, şikayətçi layihə smeta sənədlərinə görə vətəndaşlardan alınan ödənişlərin də ləğv olunmasını istəyir. Həmin görüntüləri təqdim edirik. Ermənilər də bizdən fərqli olaraq sadəcə onlar Azərbaycan vətəndaşlarını soyuqdan küçələrdə durmuşlar. Rövnəq Abdullayev də vətəndaşlara qaz verməməklə onları evin içində şaxtadan öldürür. Dövlət büdcəsindən və ya digər mənbələrdən 100 milyon manatdan artıq pul vəsaiti ayrılır. Həmin pulları Rövnəq Abdullayev nə idi? Bəs 100 min əhaliyə güya qaz çəkilir. 100 min əhalinin də ki, 50 mini əgər öz vəsaiti hesabına çəkdirirsə, digər 50 mini də deməli, dövlətin, deməli, regionların inkişafına dair dövlət proqramına uyğun çəkilirsə, bu 50 min əhalinin 263 manatdan pulları mənimsənmir. Cəmsi 2-3 vərəqdən ibarət çəkiyoruz verilmir. Yaxşı, öz vəsaitimizdə turbanın digər mal materialının alınmasını başa düşdük. Öz vəsaitimizdə turbanın. Və 263 manat pulu bunlar bizdən niyə görə alırlar? Əgər yaxın müddətdə mənim mənzilimə qaz çəkilməsi ilə bağlı məsələlər müsbət həllini tapmazsa, onda mən sosial sığınacaqla bağlı Avropa ölkələrinə, Asiya və dünya ölkələrinə, həmçinin digər ölkələrə müraciət edəcəm ki, yəni bu Rövnəq Abdullayev qaz siyasəti ilə bağlı öz çirkin əməllərini güya ki, deməli, rəsmiləşdirərək 263 manat cəmaatdan nəyə görə pul alıb, nəyə görə? Onun açıqlamasını versin. Görək bu nə səbəbdən 263 5 vərəq, 3 vərəq, 4 vərəq serokopiya olunan sənədlərə görə biz 263 manat Rövnəq Abdullayevdən pul köçürməliyik. Bu pullar hara gedir? Bu Azərbaycan sayağı rüşvətdir, bir daha bildirirəm. Azərbaycan sayağı korrupsiyadır, Azərbaycan sayağı soyqırım siyasətidir. Körpələrə qarşı, qocalara qarşı, cavanlara qarşı. Xahiş edirəm. Mənim məsələmə aydınlıq gətirsin və 263 manatı nəyə görə alınması ilə bağlayıb. Layihə smeta sənədi mənə lazım deyil. Mənim evimi o layihə smeta sənədi sindirməyəcək. Mal materialı hamı gözəl başa düşür ki, yaxşı, öz vəsaitimiz hesabına çəkdirilir. Amma bu, üç vərəqdən ibarət. Bu, sadəcə bazarda rəsmiləşdirilmiş dilənçi, 48 olmuş dilənçi siyasətini aparır. Dilənçidir bu. Bu dilənçinə olmaz, bu dilənçilikdir. Dilənçiyə deyirsən ki, gələ 5 qəpik, ya vermirsən, ya verirsən, çıxıb başını salıb gedir. Amma burada başqa türdür məsələ. Qış aylarında biz odun peçindən, qaz peçindən və 50 litrlik propan balonlardan istifadə edərək kiçik mənzilimizi qızdırırdıq. Kiçik mənzilimizi qızdırırdıq və dərəncinə də yaşayırdıq. İndi körpə uşağı, biz necə odun keçində biz üstünün içində yaşadaq, cəmsi 15-16 kvadratlı evdir. Yaşayırıq bu evdə. Bu evi biz qızdıra bilməyəcəyik. Bizə mütləq qaydada qaz lazımdır ki, istilik sistemini bərpa edək. Sizdən xahiş edirəm, körpə uşağın soyuqdan donaraq ölməməsi üçün mənim mənzilimin qazlaşdırılmasına köməklik edəsiniz. Qaz xətti məndən 120-130 metr yaşadığım mənzildən kənar keçir. Bizdən layihə smeta sənədlərinə görə 263 manat ödənişin tələb olunması
sosial ədalətsizlikdir, vətəndaşlara qarşı soyqırım siyasətidir. Bütün bunlar qəbul edilməzdir. Bütün bunlar cənab prezidentimiz İlham Əliyevin regionların sosial-iqtisadi inkişafına dair dövlət proqramına uyğun olaraq qazlaşma siyasətini şübhə altına salır. Bütün bunlar yol verilməzdir. 263 manat layihə smeta sənədlərinə görə ödənişin tələb olunması haqsızlıqdır. Vətəndaşlarda dövlətə və hökumətə qarşı nifrət hissi oyadır. Bu səbəbdən də sizdən xahiş edirəm ki, həmin ödənişin ləğv olunmasına köməklik edəsiniz. Cəmsi 4-5 vərəqdən, 3-4 vərəqdən ibarət çertyoz verilir. Bu çertyozu mən nəyirəm? Layihə smeta sənədi mənə istilik vermir, mənim nəvəmə istilik vermir. Sizdən xahiş edirəm ki, həmin ödənişin ləğv olunmasına və vətəndaşlarda dövlətə qarşı məhəbbətin yaradılmasına, itmiş məhəbbətin yaradılmasına, itmiş inamın yaradılmasına köməklik edəsiniz.